Ağciyər xərçənginə səbəb olan bir təhlükə var bir çox evlərdə. Hətta deyərdim ki, istənilən evdə rast gəlmək mümkündür bu təhlükəyə. Söhbət radon qazı təhlükəsindən gedir. Radon qazının hardan qaynaqlandığını eşidəndə təəccübləndim. Sizə də qəribə gələcək. Hər şeydən keçə bilərmiş. Suyla da girə bilərmiş. Döşəmənin arasında, döşəmələrdəki o çatlardan da keçə bilərmiş. Tikinti materialından da keçə bilərmiş. Yəni hər şeydən bu sızma mümkündür. Ekspertlər danışıblar, xəbərdarlıq ediblər. Baxaq. Ümumdünya Səhiyyə Təşkilatının statistikasına əsasən radon qazının təsiri ilə ağciyər xərçənginin yaranması siqaretdən sonra ikinci səbəbdir. Radonun radioaktiv xassələri var, o müsbət yüklənmiş zərrəcikdir və o da parçalanır daim və müxtəlif radioaktiv şualanmalar bıraxır ətraf mühitə. Ətraf mühitdə mövcuddur bu, çünki bu təbii radioaktiv maddədir. Radon qazı evlərimizə müxtəlif yollarla daxil ola bilər. Drenaj quyularından daxil olur və yaxud da çatlardan, zirzəmi ilə bitişik qonşu torpaqdan olan pəncərələrdən, döşəmələrdə olan çatlardan daxil ola bilər qaz alanında olduğu üçün. Radon həm də evə gələn suyun içərisində gələ bilər və ona görə də vaxt aşırı ölçmələr aparmaq lazımdır, monitoring aparmaq lazımdır. Radon qazının miqdarı ölkələrə görə dəyişir. Radon qazı da bildiyimiz kimi iyisiz, dadsız bir qazdır və daha çox bu dağ mədən işçilərində daha çox belə deyək də meydana gəlir və son zamanlar bildiyimiz kimi Türkiyədə baş verən zəlzələrdə daha çox bu radon qazının meydana çıxması və bundan başqa digər su mənbələrində də radon qazının meydana çıxması daha çox rast gəlinir ki, bu da ki təbiidir ki, insanlarda ən geniş yayılmış xərçəng növlərindən olan ağciyər xərçəngi meydana gəlməsinə səbəb olur. Bu qazdan müxtəlif üsullarla qorunmaq olar. Zirzəmi mərtəbəsində olan çatlar qapadılmaqla, havalandırma sistemi düzgün qoyulmaqla, tikinti materiallarından da daxil ola bilir radon. Onun üçün də tikinti materiallarının da seçilməsi zamanı elə materiallardan istifadə etmək lazımdır ki, təbii radionuklidlərin də səviyyəsinə nəzarət olunsun. Lakin əgər bir şəxsə ağciyər xərçəngi aşkar olunarsa, həkimlər ilk olaraq evdə radonun miqdarını ölçməyi vacib bilir. Təbiidir ki, əgər siqaret çəkmirsə, genetik məsələ yoxdursa, təbiidir bu zaman artıq radon qazını test etmək lazımdır ki, o hansı ərazidə yaşayır. Ola bilər 1-2 il bundan qabaq həmin ərazidə zəlzələlər baş veribdirsə, bəli bu yer altından çıxan və yaxud da ki dağ mədən tərəfdirsə, bəli burada radon qazının miqdarı belə deyək də çox olursa, bu da ağciyər xərçənginin yaranmasına gətirib çıxarda bilər. Radon qazının ölçülməsi xüsusi avadanlıqlarla Fövqəladə Hallar Nazirliyinin Nüvə və Radioloji fəaliyyətinin tənzimlənməsi üzrə Dövlət Agentliyi tərəfindən həyata keçirilir. Aktiv cihazlarla dərhal yerində olan vəziyyət yox olur. Uzun müddətli tədqiqat avadanlıqları var ki, pasiv detektorlar həmin evə yerləşdirilir, müəyyən bir 3 ay, 1 ay saxlanılır həmin evdə, ondan sonra yekun qərar verilir həmin yəni yaşayış yeri haqqında. Əhalidə bu kimi şübhələr varsa, bəli əlbəttə müraciət edib bizə yaşayış yerləri haqqında müvafiq məlumatlar əldə edə bilərlər. Əgər hər hansı bir vətəndaşın bu mövzuda narahatlığı varsa, sözü gedən qurumla əlaqə saxlayaraq bu yoxlamanın həyata keçirilməsini tələb edə bilər. Ciddi məsələdir və radon qazı iyisiz, qoxusuz, dadsız olduğu üçün də yəni bilinmir. Onu bəzən yəni ailələr hiss eləyə bilmirlər. Ona görə də müvafiq qurumlar bu məsələni, bu yoxlamanı həyata keçirirlər. Səhvimizə Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarını çağırırsınız. Tutalım, onlar gəlib evdə radon qazı təhlükəsinin olub-olmadığını yoxlayıb dəqiq bir cavab verirlər. Belə məlumat aldıq. Hər halda əgər sizin ailənizdə ağciyər xərçəngi yoluxmuş kimsə varsa, bunu da dərhal o evdən yoxlamaq lazımdır ki, evdən bilmək lazımdır həm də. Başqa səbəblər də ola bilər, məsələn, siqaret də ola bilər, başqa səbəblər də ola bilər. Amma radon qazından da törəyə bilər bu. Amma deyilənə görə, bəzi mütəxəssislər bildirirlər ki, sovet vaxtı yoxlanılıb sonra tikilir binalar. Amma biz bunu dəqiqləşdirmək istədik, dəqiq cavab ola bilmədik. Ona görə də yəni materialda bu məsələyə yer vermədik. Biz ekspertlər qeyd edir ki, yəni bunun dəqiq cavabı yoxdur əslində. Bax belə. Yenə də diqqətli olmaqda fayda var. Bəli. Fərdi qaydada əgər belə bir problemlə üzləşirsinizsə, o zaman müraciət eləyin. Vaxtında məsələnin üstünə düşün, o qram-qram alındığına görə bir anda təsirini də görmürsünüz. Yavaş-yavaş zəhərləyir. Bəli.